Fransa Cənubi Qafqazı möhkəmlənməyə çalışır və bu yolda Azərbaycanı öz qarşısındakı təbii maniyə kimi görür. Bu barədə Kaliberin YouTube kanalında yayımlanan sujetdə məlumat verilir. Redaksiyamıza ordumuz tərəfindən ermənilərə məxsus PUA idarə etmə mərkəzinin məhv edilməsi görüntüləri daxil olub. Burada maraqlı tapıntılar aşkar edilib. İlk növbədə qeyd edək ki, kadrlardan da göründüyü kimi Ermənistan dronlarını idarə etmə mərkəzi kimi mülki avtomobildən istifadə edib. Onu idarə edən şəxs də mülki geyimdədir. Biz 44 günlük müharibə təcrübəmizdən yaxşı bilirik ki, mülki obyektlərdən hərbi məqsədlərlə istifadə Ermənistan ordusunda geniş yayılmış haldır, deyə video materialda qeyd olunur. Sujet müəllifləri söz gedən mülki geyimli şəxsin davranışlarına da diqqət çəkirlər. Kadrlardan da görünür ki, o ayağa qalxmazdan öncə sürünərək vurulmuş obyektdən uzaqlaşır. Bu, onun NATO standartlarına uyğun peşəkar təlim keçməsinə xəbər verir. Belə hal bölgədə erməni hərbiçilərinə PUA-lardan istifadəni öyrədən Fransalı təlimatçının fəaliyyəti barədə bizdə olan məlumatı bir dəfə təsdiqləyir, deyə vurğulanır. Bildirilir ki, əgər əvvəllər Paris Ermənistana yalnız siyasi müstəvidə dəstəkləyir, 44 günlük müharibə zamanı kəşfiyyat məlumatları ötürürdürsə, indi artıq Fransanın İravana yardımı hərbi müstəviyə keçib və bu, ölkənin siyasi rəhbərliyinin əli Azərbaycan hərbiçilərinin qana batıb. Belə ki, məhz vurulan komanda mərkəzinə idarə olunan puanın zərbəsi hərbiçimiz Orxan Nobruzadənin ölümünə səbəb olub. Məhz Fransa düyməyə bilavəsitə basmasa da zərbənin necə və nə vaxt vurulmalı olduğunu diqqət edib.